Xoş gördük. 7 dekabr 2019-cu il tarixində Sumqayıtda orta məktəblərdə təhsil şöbəsi monitorinq keçirdi. Gəlin həmin sualların doğru cavabları ilə tanış olaq. Birinci sual. Hansı sıradakı samitlərin hamısı kardır? Şagirdlər kar və cingitli samitləri çox vaxt qarışdırırlar. Ona görə belə bir variant təklif edirəm. Pişik sözündə p, ş, k, həftə sözündə h, f, t, sexçi sözündə s, x, ç, ya xüsusi yazılışda xüsusi işarəsi olmayan k və x üstü ştrix. Bunlar hamısı kar samitlərdir. Həmin ona uyğun variant hansıdır burada? B variantı. Demək, doğru cavab B. Hansı sözün tərkibində dodaqlanmayan incə saitlərin hamısı var? Dodaqlanmayanlar E, Ə, İ. Önü, Ü-nü saymırıq, çünki onlar dodaqlanandılar. Gəlin baxaq, doğru cavab E, Ə, İ. A variantı deyingən. Üçüncü, ahəng qanuna görə 5-dən biri fərqlidir. Xatırladım ki, ahəng qanunu nədir? Ahəng qanunu qalın və ya incə saitlərin bir-birini izləməsidir. Müasir sözündə ü incədir, a qalındır. Qarışıq olduğuna görə, demək, ahəng qanuna tabi deyil. Kitabxana i incə, a qalın, demək, ahəng qanuna tabi deyil. Qızıl gül, ı qalın, ü incə, demək, yenə ahəng qanuna tabi deyil. İşarə, i incə, a qalın, demək, yenə ahəng qanuna tabi deyil. Müəllim sözü, ü, ə, i, üçü də incə olduğuna görə ahəng qanuna tabi edir. Demək, doğru cavab C. 4. Hansı cümlədəki sözlərin hamısı ahəng qanuna tabi edir? Burada doğru cavab B-dir. Çünki Bakı, A, I, hamısı qalındır, ahəng qanuna tabi edir. Qalan sözlərdə hamısı incə və ahəng qanuna tabi edir. Doğru cavab B. 5. 5. Uyğunluğu müəyyənləşdirin. Bu uyğunluq testidir. Hər rəqəmin qarşısına uyğun gələn doğru variantı yazacağıq. 1. Qalın dodaqlanan açıq sait. Gəlin yoxlayaq. Qalın ya I-dır ya da O-dur. Ancaq dodaqlanan dediyinə görə yalnız O-nu götürürəm. O eyni zamanda açıqdır. Demək, doğru cavab B. 1-ə B uyğun gəldi. 2. İncə dodaqlanan qapalı sait istəyir. İncə dodaqlanan Ü-dür. Ü eyni zamanda qapalıdır. 2-ə D. 3. Qalın dodaqlanmayan, bu artıq I-dır və eyni zamanda qapalıdır. Demək, 3-də A variantı. Baxaq görək hansı uyğun gəldi. B, D, A, E variantı. 6-cı sual. Hünər və mala sözlərindəki samitlərlə bağlı doğru fikir deyir. Demək, neynəmək lazımdır? Həmin 6-cı sual. Hünər və mala sözlərindəki samitlərlə bağlı doğru fikri seçin. Demək, söhbət H, N, R, M və L samitlərindən gedir. Burada doğru cavab E variantıdır. Çünki bunların hamısı qarşılığı olmayan samitlərdir. 7. Hansı cərgədəki sözlərin yazılışı və tələffüzü fərqlənir? Gəlin yoxlayaq. A variantında qaçış sözü, yarış sözü olduğu kimi qalır. D variantı qüvvə sözü olduğu kimi qalır. Düzdür, diaqram dəyişir, ancaq sözlərin hər biri dəyişmir. Milli sözü B variantında olduğu kimi qalır. Demək, B variantı getdi. Düzdür, orada taqqıltı dəyişir. Q-nın biri Q kimi tələffüz olunur. E variantı müəllif tələffüzü fərqlənsə də, Ü düşsə də, sualda olduğu kimi qalır. Demək, ola bilməz. C-də dairəni biz dairə, fonetikanı isə fa-ne-ti-ka kimi tələffüz edirik. Demək, doğru cavab C variantı. 8.
Bu tapmaca sualdır. Sual işarəsinin yerinə uyğun gələn variant yazılmalıdır. Dodaqlanandır. Demək, A, B variantları ola bilməz. Qalın saytdır. Ö, Ü variantı ola bilməz. Demək, söhbət O-dan gedir. O, açıq saytdır. 9. Səslərin sayı, hərflərin sayından çox olan sözlər, demək, tələffüz edərkən bir sayt artırılmalıdır. Müasirdə ü düşür, demək, ola bilməz. Şair sözündə artsa da sənayi olduğu kimi qalır, B variantı ola bilməz. Dovşan bənövşə sözlərində v düşür, demək, C variantı ola bilməz. Demək, söhbət D variantından gedir. Dairədə tələffüz zamanı biz dairə tələffüz edəcəyik, təbiəti tələffüz zamanı təbiyyət şəklində tələffüz edəcəyik. Onuncu sual, Venn diaqramına əsasən sait və samitlərin oxşar cəhətini müəyyənləşdirin. A variantı, çünki həm saitlər, həm də samitlər fonetika bölməsində öyrənilir. 11. Hərflərin qarşılığını müəyyənləşdirin. B hərfinin, B səsinin kar qarşılığı P. İkinci, Ç-nın qarşılığı C. 3. V-nın qarşılığı F, 4, D-nin qarşılığı T, 5, Ş-nin qarşılığı J səsləridir. Demək, doğru cavab B variantı olacaq. 12-ci, şeirdə ahəng qanuna tabi olmayan neçə söz var? Daim ucalasan, daim A, İ, A qalın, İ incə ahəng qanuna tabi deyil, silahı ilə İ incə, ı qalın olduğuna görə, demək, ahəng qanuna tabi deyil. Demək, burada ahəng qanuna tabi olmayan iki söz var. 13-cü sual. Hansı cərgədə q hərfi fərqli tələffüz olunur? Qəzet, şəfəqə, vərəqi, qələbə sözlərində q olduğu kimi tələffüz olunur. Ancaq məqsəd sözündə q-dan sonra kar samit gəldiyinə görə məqsəd şəklində tələffüz olunacaq. Demək, doğru cavab E variantı. 14-cü sual. Yazılışı və tələffüzü fərqlənməyən qoşu saytlı sözlər. Doğru cavab B variantı. Çünki sual və mətbuat olduğu kimi qalır. Radio Y, təbiət Y ilə tələffüz olunur. Sənayi olduğu kimi qalsa da səadətdə ə düşür, səadət kimi tələffüz olunur. E variantında fəaliyyət, fəaliyyət kimi tələffüz olunur. Demək, doğru cavab B variantıdır. 15-ci sual. Hansı cərgədəki sözlərə saitlə başlanan şəkilçi artırdıqda q, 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 y əvəzlənməsi baş verir? Burada C variantıdır, çünki ipək ora i artıranda ipəyi, ipəyi, otaq sözü artıranda o, ta, g, kimi tələffüz olunur. 16. Hansı cərgədəki sözlərin yalnız qrammatik mənası var? Yalnız qrammatik mənası olan sözlər ilə, məgər, amma sözlərdir. Çünki köməkçi Bunlar köməkçi nitq hissələridir. Köməkçi nitq hissələrində yalnız qrammatik mənası olur. Bəs asan yoluna necə tapa bilərik deyə soruşsanız, sual verin. Suala cavab verənlər əsas nitq hissələridir. Onların həm leksik, həm qrammatik mənası var.
Sual verə bilmədiyimiz sözlər isə köməkçinin kisələridir. Onların yalnız qrammatik mənası var. 17. Frazoloji birləşmələr cərgəsini göstərin. Frazoloji birləşmə hər iki tərəfi məcazi mənada olan sözlərdir. Bel bağlamaq frazolojidir, ancaq kömək etmək mürəkkəb feildir. Yadınızda saxlayın. Olmaq, etmək. Birinci sözdə AE, ikinci sözdə bilmək. Bunlar mürəkkəb feili yaradırlar. Ona görə də demək, kömək etmək mürəkkəb feildir. Bu cavabı götürə bilmərik. B. Ürəyinə xal düşmək, üzündə güllər açır. Sevinir mənasında, ürəyinə xal düşüb şübhələnir mənasında. Zambak sözünün fonetik təhlili ilə bağlı doğru fikri göstərin. Fonetik təhlil zamanı, əgər səslərdən söhbət gedirsə, saitlərdən və samitlərdən, o zaman biz onun mütləq tələffüsünə baxmalıyıq. Gəlin tələffüsünü yazaq. Deyir ki, C variantında samitlərin hamısı cingiltilidir. Xeyr, burada X kar samitdir, demək cingiltili ola bilməz. Bəzən soruşurlar ki, nə zaman G ola bilər? Əgər zambaq açıldı desəydik, saitlə başlayan söz gəlsidi, o zaman G-yə çevrilərdi. Hal-hazırda isə söz tək halda X kimi tələffüz olunur. 19. Həm amonim, həm də çox mənalı kimi işlənən sözlər. Burada E variantı olacaq. Çünki üz, üzmək, feil mənasında və sifət mənasında gedəcək. Feil və sifət, yəni insanın sifəti mənasında gedəcək. Demək, üz burada amonimdir. Nə vaxt çox mənalı olar? Biz üzü məcazi mənada işlədə bilsək. Məsələn, üz vermək. Üz vermək, yəni xoş münasibət bəsləmək mənasını verir. Çox mənalı oldu. Başqa birinə baxaq. Qol. Bir dəfə qol sözü. İnsanın qolu, insan kənar yuxarı ətrafı mənasını verə bilər. Bir dəfə də qol futbolda bal mənasını verə bilər. Burada o amonim oldu. Gəlin indi qol sözünü məcazi mənada işlədək ki, çox mənalı olsun. Çayın qolu. Burada artıq çayın qolu məcazi mənadadır, demək çox mənalıdır. Dil, bir dəfə əgər Azərbaycan dili, ünsiyyət dili mənasını işlətsək, bir dəfə də insanda ət parçası, ağzında olan ət parçası mənasını işlətsək amonimdir. Əgər piyaninanın dili mənasını işlətsək, çox mənalı olacaq. Demək, doğru cavab E variantı. Sonuncu, 20-ci sual. Çox mənalı sözlərə aid fikirlərdən biri yanlışdır. Həm eyni, həm də müxtəlif nitq hissələrinə aid olmaq amonimlərə xas olan xüsusiyyətdir. Çox mənalı sözlər oxşar əlamət xüsusiyyət bildirir, həmişə eyni nitq hissəsinə aid olur, insanın bədən üzvləri əsasən çox mənalı olur, qapının ağzı, qazanın ağzı, ağız sözü məcazi olduğuna görə burada çox mənalıdır. Demək, digər variantlar ola bilməz. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər sizi maraqlandıran suallar olarsa, Instagram səhifəmdə mənimlə bölüşə bilərsiniz. Sağ olun.